Səhər saatlarından şimal bölgəsində müşahidə edilən güclü külək Xaçmaz rayonunda bir sıra fəsadlara səbəb olub. Belə ki, külək şəhər ərazisində 5 mərtəbəli binanın dam örtüyünü uçurub. Hazırda biz Xaçmaz şəhərinin Nərman Nərmanov küçəsindəyik. Gördüyünüz kimi güclü külək nəticəsində bu küçədə yerləşən 5 mərtəbəli binanın dam örtüyü uçub. Güclü külək səhər saatlarında müşahidə olunduğundan xoşbəxtlikdən hər hansı insan tələfatı baş verməyib. Təbii fəlakət nəticəsində rayonun müxtəlif ərazilərində fərdi yaşayış evlərinə də ziyan dəyib. Həmçinin iri gövdəli ağaclar küləyin təsirindən kökündən qopub. Nərman Nərmanov küçəsində 70 aylı binanla bərabər olaraq rayonun Qımıl Qışlaq kəndində bir evin dam örtüyünə ağac aşıb. Fərdi evində. Fərdi evin, bəli. Üzeyir Hacıbəyov küçəsində bir evin dam örtüyünü küləyi aparıb, sonra PMK adlı Əlif Hacıyev küçəsində bir evin dam örtüyünü küləyə aparıb, Əhmədoba kəndində dam örtüyünü küləyə aparıb, hal-hazırda da araşdırma aparılır. Güclü külək Xaçmazın elektrik təsərrüfatına da ziyan vurub, rayon ərazisində elektrik enerjisinin verilişində fasilələr yaranıb. Səhər tezdən o külək başlayan zaman elektrik enerjisində də fasilələr yaranıb, şəhərin bir hissəsində saat 6-dan 9-a qədər elektrik enerjisinə təmin olunmasında fasilələr yaranmışdı. Hal-hazırda aradan qaldırılıb. Xudat şəhərində bir neçə ərazidə elektrik enerjisindən bağlı problemlər var. İşləyirlər, orada da problemləri aradan qaldırırlar. Əsasən dəniz kənarı kəndlərimizdə bu problemlər var. Bunları da tədricən aradan qaldırırlar. Gün ərzində tam stabil vəziyyətə qaytarılacaq. Hazırda küləyin yaratdığı fəsadların aradan qaldırılması istiqamətində tədbirlər görülür. Fəsadlar tam aradan qaldırıldıqdan sonra sakinlərə dəyən ziyan hesablanacaq.